nədir, başa düşmədim. Nə edirsiniz? Özü bilməməz deyə vurma. Spartak oradan çıxdı. Zivərxal düz başa düşmədim. Az mənim qulağımda problem var. Sən bizi bir yabır eləmək istəyirsən? Xala, mən... Nə deyir? Nə deyirdi sənə? Nə deyirdi sənə? Nə olun? Bu nə səs köydü? Nə qışqırırsınız? Başa düşmədim, mənə borcum var ya, Cavir. İndi səni vuranlar borc yiyələriydi. Ax, sən içəridə olanda mən sənə pul göndərirdim. Sən göndərdiyin pul mənə heç bir həftədir bəs eləmirdi. Nə qədər borcun var? Çoxdur. Çox nə qədər də? 6000-ə yaxın. Nə dedin sən? Ay kişi, sən içəridə o boyda pulu neynəmsən axı? Hara xərcləmsən? Hara xərcləmişəm, xərcləməmişəm. İndi bunun nə dəxli var? Əsas oldu ki, indi zibildəyəm. Qutarmaq lazımdır mənə. Su ver. Narahat olma da indi. Sənə vuran adamları da polislər tapıblar. Daha tutarlar onları, heç bıraxmazlar. Onları yox, Ondan başçılarını tutmaq lazım. İndi necə olacaq? Of, Cavir, Cavir. Onlar məni bilə-bilə yaraladılar. Borcumu qaytarmasam, gələn dəfə öldürəcəklər məni. Of, Cavir, of. Yaxşı. Gələn dəfə olmayacaq. Deyirəm, nə olub? Nədir səsinizi salmışsınız başınıza? Cafer! Heç nə... Paltolar qalıb küləyin altında zivədə. Getirmir evə, mən də hirsləndim, dedim, belə olmaz axı, indi... Bizə paltara görə bu qədər səs-küy salmaq olar, hə? Bildin də, axırıncı dəfə olsun. Yaxşı. Mən bağışlayın da, mən paltarları yığmağa gedirəm. Get, get. Sən də bəsli sıxdın qızı. Onsuz da evdə qan qaraşılırdı. Bir paltara gör nə qədər səkü qaldırmışsınız. Eşitdin məni? Eşitdim. Bax, aşağıda qışqıran bayadını deyirəm, qapını açıq qoymuşsun, eşitmirsən mənə? Gəlməsən. Qapı niyə? Qapını deyirəm, deyirəm, qapını açıq qoymuşsun, eşitmədin mənə? Yox, eşitmədim. Nə olub sənə? Olub, ana. Atan istəyinə çatdı. Nə oldu məkə? Nəyət? Boşandım. Ana sakitləş. Ana sakitləş, nə oldu qurbanım?
Qurbanım sakitləşir. Bilmirdim belə olacaq. Ümid eləyirdim ki, bəlkə öz yanına qayıdar yenə. Sizi fikirləşər. Ama sizi de fikirləşmədim. Ana. Sakitləş qurban. Ah, canım oğlum. Bilirik sənə biz lazımıq, düzdür. Biz de sənin yanındayıq. Ürək öz mənə olar. Dünyanın axırı deyirik. Ay Cabir, bu nə hal idi gəldi başımıza. Sən burada nə edirsən ay qız? Gəldim ki sənə dəyim də. Dəyəmin abonu niyə gətirmişsən? Əşi, neyini, arvadın da deyim gəlib sənə baş çəkməsin sən də. Yemək gətirmişəm ey sənə. İstəmirəm. Necə istəmirəm? Dünəndən açsan, heç də yeməm sən. Ay qız, dedim ki istəmirəm, mənə əsəbləşdirmə. De görüm necə oldu? Tanıyırsan o əli qurmuşları. Sən bir axı polisdən beş betərsən. Ay qız, adama bu qədər sual verirlər. Narahatam da. Deyirəm, bəlkə içərdəkilərdən də yadımda qalıb üzləri. Sevda bəsdir. Neçə illərdir gözləyirəm ki, çıxandan sonra başımıza bu iş gəlsin. Ay Təminə. Sən də bir sözdür də. Sevda, arvatsan otur arvat yerinə, bu işə qarışma. Sənə mən icazə vermişəm ki, durub gəlirsən bura. Ha? Uşağını. Qoydum mədinə gələ. Ay qız, nə mədinə? Sənin başın... İhtiyyət ol. Sən başın xərəbdir. Mədinə nədir ay qız, uşağı niyə qoymursan ora? Dedim, gəlib sənə dəyim də. Dəmin, apar bunu. Apar, özün də get, gecdi. Mənə bugün çıxartmalıdırlar, güya ki. Əlləri qurusun. Əlləri qurusun olar. Sevdə, get. Uşağı götür. Özünlə müqayət ol, Cabir. Allah köməyin olsun, yastığın yüngül olsun. Hava yaxşı da. Yaxşıdır. Nə əzəb tək oturmuşsan? Tək oturanda nə olur ki? Tək oturanda nə olur? Olursan mənim kimi. Sən kimsən ki? Bir sual verdim bak. Xoş istirahatlar. Sevdiğin öldüren adam. Sevgi çok pis şeydi. Adamı çox pis yandırır. Öldürdün. Rahatladın. Hı? Sen elə bilirsən, bir dənə sənin problemin var. Hı?
Neynəsin cəmat? Atılsın çöllərə? Hı? Skamekada yatsın? Sən heç nə bilmirsən. Denən bilim də. Battın sən Gülnar, battın. Zivər xala, əmi bilmədi. Yox. Çox sağ ol. Şükür elə ki, kişi xəstədir. Qorxdum deməyə. Bir təhər olardı yazıq. Xala. Danış. Danış görüm, nə məsələdir? Xalam... Zəhrimar xala, deyirəm, nə məsələdir? Mən Spartakı sevirəm. Sən başın xarab olur. Şişdiyi bu qız. Bəs bilmirsən aramızda nələr oldu? Görmədin? Aliyə sənə o evi gəlin aparar. Mən onu sevirəm. A, sən qələt eləyirsən, onu sevirsən. Elə elə ki, Məcid sənin dərdindən ölməsin. Yoxsa mənim əlimdə öləcəksən. İşdim. Küs sənin başıma. Ə, Vaqif. Aptekdəyəm, ə. Dərmanın adı nə idi? Hə, yaxşı, oldu, oldu. Salam, Mələki qardaş. Əleyküm əsəlam. Bir dənə zəhmət olmasa, mən Evalax verərdiniz də bir paçka. Bir səniyə. Buyurun. Borcum nə idi sizə? Nəmiş, Səlmanı bacarırsan? De görüm, bu neçədir? 5. Ay, sağ ol. Onda 5 vur. Ay, sağ ol. Anam nə vaxt gələcək? Can, anan üçün darıxmısan? Birazdan gələcəklər, yaxşı? Nəmiş, anavı çox istəyirsən, atavı? Anamı. Niyə anavı? Çünki həmişə yanında olur. Sən kimi çox istəyirsən? Mən. Mən heç vaxt sənin yanında olmamışam. Ona görə də... sualın cavabını bilirəm. Nəysə, sən gözlə, mən sənə o birisi oyuncaqlarını gətirim, yaxşı? Belə bir gəlmişik danışmağa da, bəlkə başlayasın. Tələsirsən? Yox.
Elə şeylər var ki, ayaq başına demək olmur. Siz qardaş. İçmirsən. Mən içmirəm, amma... Olmadı ki. Şair burada necə deyil? Araq canə ziyandır. Amma gərək pəncov vurasan. Bu sözü kim deyib, yalan deyib. Gərək elə dost tanışan oturub pəncov vurasan. Qaldır görüm. Söz. Nəmiş tut da. Tutsun ha. Bax indi sən, bax indi sən, indi tut da bəs. Niyə tutmursan ha? Nəmiş ki, biz gedək. Obisə tox məni. Gəl. Alo. Eşdir, əmən ver. Hər şey bitdi. Necə yəni bitdi? Məhkəmə. Ayrıldı. Nə deyim, valla? Təəssüf eləyirəm. Onu çoxdan eləməliydim, amma qismət. Hə, əlbəttə, qismət. Əmvər, xahiş eləyirəm. Heç nə demək, yaxşı? Biz sonra danışarıq. Yaxşı. Yaxşı, Aysevdar. Sən keç deyin, gəl. Mən də nəmişi gətirim, gəlirəm. Mən də deyirdim, Cabir çıxıb ailəsinə sahib duracaq. Bir gün deyilə çıxıb. Ağzına gələn danışır. Mənə əl qaldırır, söhür. İndi də bıçaqlanıb. Allah bilir nə qədər borcu var. İndi borcu yerləri qapıya dayanacaq. Narahat olmalı, nə qədər borcu varsa hamısını həll eləyəcəm. Necə verəcəksin? Sevda, sən özvə görənə rahatsan, yoxsa nəyə görəm? Mən 4 ildir gözləyirəm ki, Cabir çıxıb mənə ağzından çıxan desin, məni gözüm çıx deyə salsın. Başa düşmürsən, nə? 4 ildir 4 divardan başqa heç nə görmürdü bu insan. Qoy biraz sakitləşsin də, səbr elə düzələcək. Təvinə sus, heç nə danışma. Bütün bunların səbəbkarı sənsən. Hər şey sənə görə olub. Düz eləmirsən, içmirsən. Dərdimə şərik olmursan. Mənim dərdim özümə bəsdir. Həm də biz belə danışmamışdıq axı. Dedin ki, içim danışacağım, bir şişəni boşaltmışsan, elə işləyəm bilməmsin. Nə dərdin var ya sən? Sevgi dərd deyil Mahir. Zavr. Zavr. Mən sevdiyimi öldürmüşəm, sənin günahın nədir?
Mən bugün sənə qulaq asmağa gəlmişəm. Sakit durmaq yaxşı şey deyil. Danışmaq lazımdır. Ürəyini boşalt. Axırda bir gün partlayacaqsan. Hə, nə deyirsən? Çay. Qazanın altını da söndürdüm. İndi nə vaxt buraxırlar bunu? Nə bilim, dedilər ki, sabaha buraxarıq. Yaxşı qutarmışsın, valla. Bundan da pis ola bilərdi. Cabir deyir ki, bilərək öldürməyiblər, yaralayıblar. Yaxşı, bəs indi nə edəcəksiniz? Bilmirəm. Qoy elə səhər açılsın görək, başımıza nə iş gəlir. Elə qorxuram ki, birdən yenə də kimisə öldürər. Az yaxşı bəsdir. Pis-pis danışma. Vecmə də deyil heç. Bundan sonra heç nəyə görə yalanda danışan deyiləm. Özü bilər. Oturduğumuz yer dişə düşdü üstə. Gəl bura, gəl. Gəl, balam. Gəl, qızım. Allah şəfa versə dəyəmə. Çox sağ ol, qızım. Bəbəcə dayalı anam istəyirəm. Can yazmış. Gidəyəm, gidəyəm. Git nəfəs bacı da giyindirsin sən, gidəyəm. Gidəyəm, raketi giyinək. Allah sənə də əziyyət verdi. Bəsdir də təminə. Özgə iyi bəyəm. Yaxşı, sakit ol. Hər şey yaxşı olacaq. Hər şey bir-birinin üst-üstünə gəlir. Nə olacaq? Heç bilmirəm. Nə eləyəcəm Aymədinə? Nəysə də, mənə dedi ki, səni həyatımda istəmirəm. Xoş getdin. Yandırır adamı. Yandırır içmədə. Mən sən deyirəm. Amma bir şey var da, sən onun dediyi sözlərə inanmadın. Fikirləşirsən ki, yalan deyir. Haradan bilirsən? Bəlkə oradan da getməyimi istəyirdi. İndi mən belə fikirləşirəm də. Bəlkə fikirləşib ki, ondan sənə çətindir, istəyib sənin üçün rahat olsun. Demək, siz bir-birinizi sevirsiniz. Amma dünya buna icazə vermir. Axı, bizi belə böyüdüblər. Onu eləmə, bunu eləmə, ora getmə, bura getmə. İmkan verməyiblər öz istədiyimiz insanı seçək. Amma biz də öz istədiyimizi sevmək istəyirik. Demək çox asandı. Hər kəsin həyatda əl çatmaz bir insanı var. Yavaş. Sual verim də sənə. Günah gedəndədir, yoxsa qalanda? Məndən soruşsan, günah gedəndədir. Sevən heç vaxt getməz. Yox, əgər gedəcəksən, sən niyə sevirsən? Mən qalsaydım da, bu münasibətin axırı yox idi. Bizim hekayə başqadır. Yolu dönəndə mənə.
Buradır, qabaqda saxla. Dəqiq buradır. Hə. Çox içmisən, desən. Deyib cəmaatın evinə girərsən. Bugün elə mən danışdım, sən qulaq astın. Hər şeyin öz vaxtı var, dostum. Hər şeyin öz vaxtı var. Sən də çalış, gecik. Hələlik. Müasir uşaqlar gün ərzində 12 min söz deyir, 920 sual verirlər. Murad, yatıb. Yatıb, hə, Murad? Yatmıyım axı, Murad, hə? Yatmıyım axı. Məni ağladırsan, hə? Hə. Nə ağladırsan? Hə. Onda mən də səndən küstüm. At, küsmə. Ya, küstüm. Küsmə, ata. Yaxşı, yaxşı, boğdum məni. Onda ki, bir dənə şərtim var. Barışmağa. Hı? Bir yerdə yatıq, yaxşı. Amma yatıq, yaxşı. Salam, ha? Romantik oğlan. Necəsən? Not bitərsən. Belə sınıqmısan, sərdəsin gözümə. Yaxşı dərs, hey? Hmm. Aycan, eşitirəm. Oh! Ay, dərdirsən, sən dəli. Elə bu, amma incitmədi sənə deyəm. Aycan, Aycan. Spartak. Əla, geçəyim. Davalı ki, onlara çox baxmasan, deyəsən. Zaur. Dəxil yox deyə. Qudusmasan. Təminəni qudustum. Yaxşı. Yaxşı. Gedəndə də yoxsa qalanda. Məndən soruşsan, günah gedəndədir. Sevən heç vaxt getməz. Yox, əgər gedəcəksən, sən niyə sevirsən? Haradan gəlirsən? Havamı dəyişirdim. Dəyişdin?
Ababı. Kimlə dəyişirdin havabı? Rahat ol. Təhminlə deyil idim. Düz deyirdiniz. Hamınız düz deyirdiniz. Bir dənə mən idim səhv. Rahat oldun indi? Hə? Rahat oldun indi? Zaur. Otur. Sən get. Mən oğlumla danışmaq istəyirəm. Get dedim. Dedi görüm nə olub. Zor. Biz səninlə ata oğul olmağına nə qədər? Həm də yaxın dostluq. Təxminə sənə elə gəlib ki, sən onu çox istəmişsən. Çox sevmişsən. Ata. Axıra qədər mənə qulaq as. İndi hər şey keçib qutarıb, bitib. Zor. Əgər kişi ilə qadını ehtirasdan başqa heç nə bağlamırsa. Yəni ailə, uşaqlar, bunun sonu çox ağır işkəncəlik günlərlə bitir. Əgər siz indi ayrılsaz, bu günlərinizi xoş bir xatirə kimi yad eləyəcəksiniz. İnan mənə Zaur, bu belədir. Yekə oğlansın. Xoş gəlmisən. Qonaq qəbul edirsiniz? Buyur, buyur, gəl keç. Ay Cabir, tərpənmə. Özü yorma, özü yorma. Alnına atacaq. Əyləş. Bu nədir, yekə oğlansın? Sənə mən dönə-dönə dedim ki, ehtiyatda ol da. Nə bilim, eşitdə gəldi başımıza. Nə yaxşı gəlmisən? Heç nə, dedim gəlin bir xəstəyə baş çəkim. Həm ziyarət, həm də ticarət. Yastığın yüngül olsun. Bu nədir, Sparta? Ama heç nə. Bu... Ama heç nə, özü bin çəl olarsın. Bu nədir? Ha, yaxşı, yaxşı. Sən bu qədər pulu mənə verirsin. Hadi qavrulan başlayacaq, qoy yerlə bu. Bu qardaş-qardaşa verməz. Ha, mən elə qardaş dörəm, amma... Mən bu pulu... Yaxşı, yaxşı. Sənə qaytara bilmərəm. Bir kişi asılacaq, qoy yerlə. Allah səndən razı olsun. Deyilməz, əkiş. Ona etməyədi. Biz qardaşıq. Hansı gün də bilmizə lazımıq. Neysə, mövzun bağla. Yəni, özün də dedin ki, qardaş-qardaşa bunu eləməz. Əlbəttə ki. Bu qədər pulu sən mənə verdin. Çox sağ ol. Cabir. Əslində, mənim də bir başqa bir istəyim var. Yəni, bunu pul mövzusuna qatmıram, ha. Yəni, bunu unut. Buyur, buyur. Özün bəyək dedin ki, biz qardaşıq, nə bilim, qardaşı-qardaşa eləməz bunu. Mən sənin qulluğundayım hər zaman. Bir sənə cavab edirəm. Yəni, yaşım da elə bir yaşdır ki, qərar verdim ki, evlənmək istəyirəm. Ooo! Sakitləş, sakitləş. Aa, sevindim valla. Nə bilim, cavab edirəm. Nəhayət ki, sən də qərar verdin. Qoşuldum mən də sizə.
bizlərdən biri oldun. Allah xoşbaxt eləsin. Sağ ol, Cabir. Məsələ budur ki, yəni məni tanıyırsan da, bilirsən mən necə adamım. Əlbəttə ki. Yəni, biz istəyirəm qardaşım kimi, yəni normal qəbul edəyəsən. 100% arxayın ola bilərsən. Cabir, evlənmək istədiyim adam yəni. Hə, kimdir ki? Sənin bacın təxminədir. İstəmirsən uşağın sağ ol. İstəyirəm, hamıdan çox mən istəyirəm. İstəmirsən! Sən məndən nəsə gizlədirsən, hə? Niyə gəlmirsən? Sənin üçün darıxmışam.